siz xəbərlərə 100% təbii doğma çay Azər çayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Ermənlərin yaratdığı haker qrupu bir neçə gündür ç kanalımıza hücum çəkib. Bu dəqiqə bizə dəstəyiniz həddindən artıq vacibdir. Bunun üçün videonu maksimum şəkildə bəyənməyinizi xahiş olunur. Dəyərli izləyicilər, Videonun rəy bölməsində də Xan Kəndi bizimdir, Qarabağ Azərbaycanlı yazın. Bununla da bizi izləyən və şikayət edən həmin ermənlər görsün ki, biz azərbaycanlılar hər birimiz Qarabağın Azərbaycan olmasında nə qədər maraqlı və ısrarlıyıq. Vaxt itirmədən videonun təfərrudatına keçirəm. Videonu sadəcə sona qədər və diqqətlə izləyin. Dəyərli izləyicilər, Azərbaycan Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti dislokasiya yolunduğu Xankəndi və ətraf bölgədə öz suveren hüquqlarını bərpa etmə mehniyetini qətiyyətlə biluzə verməyə başlayıb. Rəsmi Bakı indiki durumun uzun müddət davam etməsinə səbir göstərməyin fikrindən artıq çox uzaqdır və mövcud problemin bir dəfəlik həll edilmesində israrlı mövqe tutur. Məsələ ondadır ki, Xankəndi və ətraf bölgədə fəaliyyət göstərən silahlı erməni separatçı terrorçu dəstələri artıq Azərbaycanın milli təhlükəsizlik maraqlarını təhdid etməyə başlayıb. Ona görə də rəsmi Bakı üçün Azərbaycanın suveren hüquqlarının bütün ölkə ərazisində bərpa edilməsi artıq prinsipiyl əhəmiyyət daşıyır. Bu baxımdan Azərbaycanın diplomatik təmaslar və hərbi variantlar da daxil olmaqla bütün vacib addımların atılmasına hazır olduğu mücahid edilir. Maraqlıdır ki, hazırda mövcud situasiyanın həlli istiqamətində diplomatik təmaslar və hərbi xarakterli addımların bir-birinə parallelik təşkil etdiyi də diqqətdən yayımır. Hər halda rəsmi Bakı atdığı son qətiyyətli addımlarla həm Ermənistan'a, həm də Xankəndi və ətraf bölgədəki erməni separatçı terrorçulara sərt mesajlar vermiş oldu. Eyni zamanda Azərbaycan diplomatik təmasları sayəsində mövcud problemləri dinc yollarla həll etməyin əleyhinə olmadığını da sezdirir. Maraqlıdır ki, yaxın günlərdə belə diplomatik təmasların daha da artacağı gözlənilir. Beləcə aprelin 6-sında Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Şarl Əmilin vasitəçiliyi ilə Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan arasında növbəti görüşün keçirilməsi planlaşdırılır və bu görüşün iki ölkə arasında sülh danışıqları prosesində müəyyən dönüş yarada biləcəyi qeydianısına deyil. Azərbaycan prezidenti İlham Əliyev Brüssel görüşü barədə danışarkən müzakirələrin məhsuldar ola biləcəyinə ümid etdiyini qətiyən gizlətməyib. Göründüyü kimi, rəsmi Bakı Cənubi Qafqazda sülh prosesinin başladılmasında maraqlıdır, ancaq Ermənistanın da eyni mövqeydə olduğunu və bu istiqamətdə müsbət addımlar atmağa çalışdığını iddia etmək qətiyən mümkün deyil. Hər halda hazırda rəsmi İrvan da çox gərginləşdirmə manevrləri ilə diqqət çəkir. Məsələ ondadır ki, Rəsmi İrvan indiyə qədər üçtərəfli anlaşmaların icrasına yalnız əngəl törətməklə məşğul olub. Ermənistan üçtərəfli anlaşmalarla öz üzərinə götürdüyü öhdəlikləri hələ də yerinə yetirməyib və regionda mövcud hərbi-siyasi gərginliyin əsas səbəbi də məhz bununla bağlıdır. Onu da qeyd eləyim ki, Cənubi Qafqazda yaranmış vəziyyət barədə Türkiyə prezidenti Ermənistanın öz öhdəliklərini yerinə yetirmədiyini vurğulayıb. Buradan aydın olur ki, Rəsmi hökumət nə qədər inkar etməyə çalışsa da, regionda qarşıdurma mühitinin mövcudluğuna görə məs Elmənistan məsuliyyət daşıyır. Belə vəziyyət yalnız Azərbaycanın deyil, regionda maraqları olan bütün beynəlxalq siyasi iradə mərkəzlərinin mənəfəələrinə ziddidir. Hətta əsas diqqətini Ukrayna müharibəsinə yönəltmiş Rusiya belə son vaxtlar Cənubi Qafqazda yaranmış vəziyyətdən ciddi şəkildən narahatdır. Rusiya prezidenti Vladimir Putin mövcud vəziyyəti müzakirə etmək məqsədi ilə həm Azərbaycan prezidenti İlham Əliyev, həm də Ermənistan baş naziri Nikol Paşinyanla telefonla danışıb. Kremlin sahibi Vladimir Putin, prezident İlham Əliyev və baş nazir Nikol Paşinyan Qarabağ ətrafında vəziyyətin inkişafına müzakirə edərək, regionda təhlükəsizliyin və sabitliyin təmin edilməsi üçün praktik problemlərin həllinə diqqət yetirib. Tərəflər 10 noyabr 2020-ci il, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli üçtərəfli bəyanatların bütün maddələrinin ardıcıl həyata keçirilməsinin vacibliyini bir daha təsdiqləyiblər. Bel anlaşılır ki, mövcud vəziyyətin normallaşdırılmasında əsas düyün nöqtəsi məhz üçtərəfli anlaşmalar və onların tam şəkildə yerinə yetirilməsidir. Rəsmiləvansa bütün vasitələrlə buna qarşı çıxır, üçtərəfli anlaşmaların əhəmiyyətini itirməsinə cəhd göstərir və bununla da Cənubi Qafqazda sülh dövrünün başlanmasını əngəlləmiş olur. Maraqlıdır ki, Rəsmiləvanın üçtərəfli anlaşmalara öz yanaşma tərzi var. Ermənistan bu sənədləri birmənalı şəkildə öz maraqlarına uyğun məzmunda oxumağa çalışır. Digər tərəflərin də bununla barışmasını da israr eləyir. Halbu ki, üçtərəfli anlaşmalar Ermənistanın özal yozumlarının girovuna çevrilə bilməz. Rəsmi iravan iddia eləyir ki, Ermənistan üçtərəfli anlaşmalara uyğun olaraq öz ordusunu bölgədən çıxarır. Baş nazir Nikol Paşinyanın fikrincə, üçtərəfli anlaşmalarda Ermənistan ordusunun Xankəndi və ətraf bölgədən çıxarılması barədə heç bir tələb yoxdur. Yəni Rəsmiləvan Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Xankəndi və ətraf bölgəni üçtərəfli anlaşmaların təsir dairəsindən çıxartmağa çalışır. Digər tərəfdən Erməni baş nazir dolayısıyla ilə iddia eləyir ki, Əgər Ermənistan ordusu Rusiya sülhəramlı qüvvələrinin müvəqqəti dislokasiya yolunduğu ərazidən çıxarlarsa, onda həmin bölgədə həm Ermənistanın, həm də orada yaşayan ermənlərin heç bir təsiri qalmaz. Əlbəttə ki, bu olduqca məntiksiz yanaşmadır. Çünki Xankəndi və ətraf bölgə Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Həmin ərazidə Ermənistanın heç bir təsir imkanları mövcud olmamalıdır. Orada yaşayan ermənlər də yalnız Azərbaycan vətəndaşlığını qəbul eləyəcəkləri təqdirdə həm nə razı də gələ bilərlər. Rəsmi İrəvanın üç tərəfli anlaşmaların icrasından yayınmasının əsas səbəbi də məhz bununla bağlıdır. Ermənistan Azərbaycanın Xankəndi və ətraf bölgəsində dolayısı müvcudluğunu qorumaq üçün öz ordusunun qalıqlarını ərazidən çıxartmaq istəmir. Bununla da əslində Rəsmiravan üstdərəfli anlaşmaları icra etmədiyini təsdiqləmiş olur. Üstəlik Paşinyan hakimiyyəti Laçın dəhlizi ilə bölgəyə əlavə hərbi qüvvə göndərməklə həmin sənədlərin hüquqi qüvvəsinə də sarsıdıcı zərbələr vurur. Ona da nəzər almaq lazımdır ki, rəsmi Bakı hazırda bu iki məsələ üzərində xüsusi olaraq dayanır. Azərbaycan bir tərəfdən Qaxçı kənarı və ətraf bölgədən Ermənistan ordusunun tər töküntülərinin çıxarılmasını tələb eləyir, digər tərəfdən isə Rəsmi İranın Laçın dəhlizi ilə bölgəyə əlavə hərbi qüvvələr göndərdiyini səbəb göstərərək bu yolla Rusiya sülh məramları ilə nəzarətdə israrla mövqe tutur. Göründüyü kimi, rəsmi Bakı-Xankəndî və ətraf bölgədə erməni separatizminə qarşı mübarizədə ən doğru variantı tam dəqiqliyi ilə müəyyən eləyib. Birinci addım Ermənistan ordusunun 4 təygintilərinin bölgədən çıxarılması, buna paralel olaraq Laçın dəhlizinə ortaq nəzarətin təmin edilməsi Cənubi Qafqazı sülh dövrünə gətirəcək qaçılmaz modeldir. Elmanistansa məhz bundan qorxur və bütün vasitələrlə müqavimət göstərməyə çalışır. Halbuki Rəsmiravanın müqavimətinə bundan sonra əhəmiyyət veriləcəyi qətiyən inandırıcı görünmür. Və Rusiya prezidenti Vladimir Putinlə son telefon danışığında da təkrarlandığı kimi, üçtərəfli anlaşmalara ardıcıl tam şəkildə riayət olunarsa, bu məsələ tezliklə həll edilə bilər videonun sonuna qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür eləyirəm. Bu cür videoların davamı üçünsə kanalımıza abunə olun və bildiriş düyməsini aktiv edin. Növbəti videomuzda yenidən görüşməyə ümidilə. Xəbərləri 100% təbii, doğuma çay, azər çay təqdim etdi.